Karantin müddətində onlayn verdiyimiz bu sınavı bu daha yaxşı oldu. Azərbaycan dili, İngilis dili və riyaziyyat sınav imtihanı bizi buraxılış imtihanına çox yaxşı hazırlaşdırır. Bunun üçün məktəbimizin rəhbərliyinə təşəkkürlərimi bildirirəm. Exam that will help 9th grade. It also introduced the 9th graders of how the exam is going to be from Russian. 30 questions from Adari and 25 questions from math. I'm pretty sure that everyone is going to do well.